Sizlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Bar el verilişində görüşürük. Fevralın sonuncu həftəsi çox tələotümlü keçdi. Təkçi neft bazarlarında yaşanan qiymət artımlarını nəzərdə tutmuraq, elə regionala da diqqətinizi çəkmək istərdim. Bir tərəfində regional soyuq hava kütlələri daxil oldu. Hər tərəfində düzənliyində də, dağında da qar oldu. Hələ Qafqaza xas olmayan şaxtalar da, hətta bəzi yerlərdə enerji böhranının əlamətləri də yaşandı. Ümumiylə bu hava ki var, istər inkişaf etmiş ölkə ol, istər inkişaf etməkdə, ya da inkişafdan geridə qalmış. Elə ki, istehlakda kəskin artım oldu, işığın, qazın verilməsində əvvəlki stabilliyi qoruyub saxlamaq çətinləşir. Yəni hesab edin ki, təyyarə turbulent zonaya daxil olur. Nə illah titrəmə də, siltəlanma da, daxili narahatlıq da olacaq. Yox, elə bilməyin ki, uzaq Teksas ştatında yaşananları bizdə baş verənləri eyniləşdirmək istəyirəm. Əsla yox. Çünki oralarda yaşananlar bir hissəsi heç qar nədir bilmir. Siz deyən soyuq da görməyiblər. Hətta kondisionerlərin əksəriyyəti də bir rejimlidir. Ancaq soyuq verir. Bir şeyə ki, ehtiyac duyulmadı. Nəyə lazımdır əlavə funksiyaya görə pul ödəyəsən. Kapitalizm o baxımdan yaxşı quruluşdur ki, kapitalın qədri daha çox bilinir. Bu həftəyə isə Azərbaycanında neft qiymətlərinin artımı ilə bağlı bir eyforiya yaşandığı müşahidə edildi. İnsanlar da başa düşmək olar. Həftə başlayan kimi neft qiymətləri 65-i aşdı. Sonrakı gün yerini möhkəmləndirib 66-nı da keçə bildi və fevralın 24-ündə 67 həddini də geri qoya bildi. Düzdür, dünən yenidən bir qədər eniş etsə də, ancaq 67 ətrafından geri çəkilmədi kitiblərimiz isə cəmiyyəti hayıl-mayıl edən xəbərləri genişləvoluna yaymaqda davam edirdilər. Neft yayda 80 dollara çatacaq. Bir az da səbir edin, 100 dollarda olacaq. Və buna revaç verəndə elə öz müskülər oldu. Sokar Trading şirkətinin direktoru Xəyal Əhmədzadə Bloomberg agentliyinin müsahibəsində neftin bir müddət sonra sözü gedən qiymətlərə çatacağını bildirmişdir. Ancaq adamın Allahi var. O illik qiymətlərdən söz açmaya baxır. Elə Golden Sachs bankı da 100 dolları dilə gətirərkən bunun qarşıdakı illərdə olduğunu deyib. Bir partiyalıq, bir günlük neft 150 dollarda ola bilər. Ancaq bizləri maraqlandıran bunlar deyil axı. Bunlar neft tacirlərinin fokusundadırlar. İstənilən yolla bazarı qızışdırmaq və dəyişən qiymətlərlə də daha yaxşı marja ilə satış fürsətini əldən buraxmamaq. Və salam Ona görə də indi göstərəcəyim neft qiyməti qrafikina nəzər salsanız, görərsiniz ki, bir ticarət sessiyası zamanı hər rəqslərdə neft qiymətləri hansı amplituda ilə dəyişir. Bunlar isə bazarda spekulyativ meyllərin çoxalmasının əlamətidir. Nəyinki tələb-təklif nizamının elə isə büdcəmizdəki neft qiyməti 40 dollardan proqnoz edilən ölkə vətəndaşı niyə də pərvəslanmasın belə xəbərlərdən gəlir artacaq. İqtisadiyyatın hər sahəsinə neftdən pay düşəcək. Onu deyim ki, praqmatik yanaşmadır. Əgər ki, ölkə ixracının 3/2sini gəlirləri xam neftə hesabına formalaşırsa, o nemətin qiymətinin aşağı olmasını arzulamaq mı olar özüdəki indiki şəraitdə? Postpandemiya dövründə əslində ötən ilin 4.3 faizlik iqtisadi çökməsindən sonra sürətlə qalxmaq özü də problemlidir. Çünki bu cür vəziyyətlərə hazırlığın kifayət qədər deyilsə tarazlığı itirmək mümkündür. Ona görə də əsas məsələ dayanıqlı vəziyyətə tez tənqidənfəs deyil, stabil addımlarla yetişməkdir. Onu deyim ki, enerji sektorunda iqtisadiyatımıza bu və ya digər şəkildə təsir edəcək hadisələr haqqında ətraflı söhbət açacağam. Hələlik isə xəbər axınına keçid edək. Görek başa vurduğumuz həftə ərsində neftimiz və qazımız ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub? Ankara Türkmenistan qazının Cənub Qaz dəhlizi ilə Türkiyə tədarükünü və həmçinin Türkiyə ərazisi ilə Avropa bazarlarına tranzitini təmin etmək üçün əlinə gələn etməyə hazırdır. Bu barədə Türkiyə xarici işlər naziri Mövlud Çavuşoğlu fevralın 23-də Ankarada Türkmənistanlı həmkarı Rəşid Məredovla birgə mətbuat konfransında bildirib. Onun sözlərinə görə bu məsələ eyni zamanda Azərbaycan və Türkmənistan xarici işlər nazirləri ilə üçtərəfli görüşdə də müzakirə mövzusu olacaq. Çavuşoğlu əlavə edib ki, Ankara Azərbaycan Respublikası hökuməti ilə Türkmənistan hökuməti arasında Xəzər dənizində dostluq yatağının işlənməsi haqqında anlaşma memorandumunu Alqışlayır. Fevralın 23-də kütləvi informasiya vasitələrində Türkiyənin enerji birjasına istinadən Şah tənzisi yatağındakı qutularda olan problemə görə Azərbaycanın Türkiyəyə qaz nəqlində yandırılması haqqında məlumat yayılıb. Səkarın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov bildirib ki, Azərbaycan qısa müddətli fasilədən sonra Şah tənzisi yatağından qaz ixracını bərpa edib. Bizim Barelin neft-qaz bazarı iştirakçılarının dəqiqləşdirdiyi məlumata görə, qeyri-stabil hava şəraitində Şah dəniz yatağındakı hasilat platformalarının birində qəza təhlükəsizliyi siqnalizasiyası işə düşüb. Bununla bağlı hasilat və sualtı infrastrukturə aid bütün qurğu və avadanlıqlar yenidən yoxlanılıb və testlərin nəticələri müsbət olduqdan sonra istehsal və nəql prosesi bərpa edilib. 2021-ci ilin yanvar ayı ərzində Azərbaycan 1 milyard 120 milyon 220 min kubmetr bəyan edilmiş qaz ixrac edib. Bu barədə Dövlət Gömrük Komitəsinin hesabatında məlumat verilir. İxrac edilən qazın dəyəri 100 milyon 26 min dollar təşkil edib. Hesabatda qeyd olunur ki, Azərbaycanın ümumi ixracında qazın xüsusi çəkisi yanvar ayında 6,2 faiz olub. Gömrük komitəsi ötən ilin yanvar ayı ilə müqayisədə ixracın artımı və ya azalmasına dair məlumat verməyib. Bu həftə verilişimizin girişində dediyim kimi, nəhayət Abşeron yarımadasında da qarlı, çovğunlu və şaxtalı günlər yaşadı. Təbii ki, bu zaman kimin istiliyi necə alması və onu necə saxlaması fərqli məsələdir. Yəni kimsə mənzilinin qızdırılmasını təbii qaz hesabına, yəni kombilərlə həyata keçirir. Kimsə elektrik qızdırıcıları hesabına, kimi də infrastruktur varsa, Azərlislik təchizatın isti suyu hesabına. Bunlar hamısı istifadəçilərə fərqli qiymətə başa gəlir. Bəs aradakı fərq nə qədərdir? O yenə bağlıdır istehlakçının özünü hansı temperaturda konforda hesab etməsi amilinə. Ancaq mən öz təcrübəmi sizlerle bölüşüb. Yeni tikilidə yaşayıram. Şəhərin hündür hissəsində məskunlaşmışam və 120 kvadratmetrlik bir mənzil sahəm var. Binamızın qaz təminatı olmadığı zaman hamı kimi mən də mənzilimi elektrik qızdırıcıları vasitəsilə isidirdim. Bu mənə iqlim şəraitindən aslı olaraq ayda 130-150 manata başa gəlirdi. Kombi sistemində ayda 55-60 manataadək xərc çıxırdı. Bir qədər sonra mən sadəcə mənzilimin pəncərələrini daha keyfiyyətliləri ilə əvəz etdim. Effektivini sadəcə yaşamaq lazımdı. Bu ilin yanvarında qaza görə xərcim olub 37 manat. Bu həftənin şaxtalı günlərində isə maksimal gündəlik sərfiyatım 1 manat 50 qəpik. Bax burada bilirsiniz önənə çıxır. Əldə edilən istilikdən nə dərəcədə effektiv istifadə edilməsi. Yəni enerji effektivliyi. Sovet dövrü ilə müqayisədə Azərbaycanda enerji effektivliyi xeyli artıb. Amma hazırki dövrün tələbinə uyğun enerji effektivliyi məsələsində nəinki Avropadan, bəzi keçmiş Sovet respublikalarından da geri qalırıq. Bunun başlıca səbəbi isə tikintin normativlərimizdə enerji effektivliyi məsələlərinə çox səthi yanaşılmasıdır. Əgər inşa edilən bütün binaların fərqi yoxdur. Bunlar yaşayış kompleksləridir ya da Məmmədinin tikdiyi fərdi bir evdir. Enerji effektivliyini təmin etmək mümkün olsaydı, onda ölkəmizdə nə qədər enerjiyə qənaət etmək mümkün olardı. Qənaət edilmiş enerji isə kapitaldır. İstər ölkədən xaricdə onu pula çevir, istərsə də daxili bazarda. Diqqətinizin indiki havanın soyuması ilə elektrik enerjisinin istehlakçılara çatdırılmasında yaranan problemlərə yönəltmək istəyirəm. Niyə bəzi yerlərdə belə hallar yaşanır? Bunun qısa cavabı belədir. İstihlakın birdən-birə dəfələrlə artdığı zaman nə generasiya gücü o sürətlə tələbatı ödəmək qabiliyyətində olmur, nə də paylayıcı şəbəkənin ən çox gərginliyə məruz qalan hissəsindəki qurğular buna dözür. Nəticədə avtomatik olaraq qəza açılması baş verir. Yəni istihlakçı psixologiyasından yanaşsaq, onun soyuqla mübarizədə ancaq istilik əldə etmək düşündürür. Özü də nə yolla olursa olsun Evdə nə qədər qızdırıcı sistem varsa, hamısından istifadə etməyə çalışır. Hətta evdəki işıq lampalarını yandırıb temperaturu bir qədər artırmaq istəyənlər də tapılır. Belə hallar getdikcə artanda artıq enerji sistemi buna dəzmür. İndi də daha ətraflı izah edim. Abşeron yarımadasında hazırda 4 iri istilik elektrik stansiyası mövcuddur. Hər biri 400 meqavat olan Şüvələn qəsəbəsindəki Şimal 1 və Şimal 2 stansiyaları, Sumqayıtda 525 meqavat və Səngəçaldakı 300 meqavatlıq istilik elektrik stansiyası, bundan əlavə Nobeli prospektində 107 meqavat gücündə Bakı istilik elektrik mərkəzi və 105 meqavatlıq Bakı modul tipli elektrik stansiyası fəaliyyətdədir. Yəni Abşeron yarımadasında 1837 meqavat güc var. Ölkə üzrə istilik elektrik stansiyalarının ümumi gücünün 33.1%-i və hazırda Qobudda 300 meqavatlıq daha bir istilik elektrik stansiyası inşa edilir. 2022-ci ildə istifadəyə verilməlidir. Yəni enerjinin dayanıqlığı, xammalın nəqlinə çəkilən xərci minimum İtkinin azalması baxımından kifayət qədər optimal start vəziyyətinə malik bir məkan da Abşeron yarımadası. Elektrik enerjisinin istehsalı üçün xammala ən yaxın yer və orada da paylanması. Onda bəs niyə elektrik enerjisinin paylanmasının soyuq hava şəraitində dayanıqlığını təmin etmək Azərişə üçün problemə çevrilir? Axı paytaxtda enerji ilə həm minqəşəvir, həm də Şirvan istilik elektrik stansiyaları da qidalandırır. İndi o suala aydınlıq gətirək ki Qeyri-sabit hava şəraitində işıq niyə sönür? Birincisi, enerji təminatının həyata keçirilməsi zamanı hava şəraitindən asılı olaraq, məsələn, güclü külək hava xətlərində fiziki açılma, yəni qırılma, ağacların naqillər üzərinə düşməsi və fiziki zədə və s. kimi səbəblər ola bilər. Bunları təyin edib qəzaları aradan qaldırırlar. İkincisi, istehlakçıların binada, məhəllədə, rayonda istilik əldə etmək məqsədi ilə elektrik avadanlıqlarından maksimum istifadə etməsi generasiya və paylayıcı şəbəkənin ötürə biləcəyi işçi gücü üstələyir və avtomatik olaraq enerji təminatı dayandırılır. Bəzən belə hallar sistem qəzasına da gətirə bilər. Enerji təminatının dayanıqlı olmasını təmin etmək üçün İstehlakın pik dövründə ölkənin enerji sistemi əldə olan hökumətlər arası və təsərrüfat subyektləri arası sazişlər əsasında başlayır qonşu ölkələrdən enerji idxalına. Əgər qonşu ölkələr də həmin an müəyyən səbəblərdən bunu həyata keçirə bilmirlərsə, onda bir müddət istehlakçı qalır enerjisiz. Enerji təminatının dayanıqsızlığına təsir edən bir amil də şəhər salma məsələlərində plansız tikintilərin olmasıdır bax görürsünüzmü yenə gəldik tikintinin üzərinə paylayıcı şəbəkə yerli icra hakimiyyətindən hansı yaşayış məntəqəsində əhalinin sayı sənaye və digər obyektlər barədə məlumat alır onun mümkün gücündən 50% də çox ehtiyat güclə transformator stansiyası quraşdırır lakin bir müddətdən sonra orada əhalinin sayı tutaq ki proqnozlaşdırılan saydan daha çox olur və ilk pik gərginliyindəcə özünü enerji təminatında göstərir Ona görə də statistika özü də real statistika və mütəmadi yenilənən məlumatlar həmçinin enerjinin dayanıqlığının başlıca amelinə çevrilir. Bəs bizdə bu sahədə vəziyyət necədir? Energetika Nazirliyi 2020-ci il üzrə ölkədə 25 milyard 811,2 milyon kilovat saat elektrik enerjisinin istehsal edildiyinə dair məlumat açıqlayıb. Dövlət Statistika Komitəsi isə bundan 1 ay öncə həmin göstəricinin 24 milyard 31,5 milyon kilovat saat olduğunu bildirib. Energetika Nazirliyi 1,1 faiz azalmanı göstərdiyi halda, Statistika Komitəsi bunun 7,8 faiz olduğunu bildirir. Bu cür fərqin izahı verilmir. Ötən ilki hesabatda Azərbaycan Energetika Nazirliyinin istilik elektrik stansiyalarında elektrik enerjisinin istehsalına 5 milyard 139.2 milyon kubmetr təbii qazın sərf edildiyini açıqlamışdır. Bu il isə bu məlumatları hesabatına daxil etməyib. Ötən illərdə olan məlumatlara əsasən Azərbaycanda 1 kubmetr qazdan 4.22 kilovat saat elektrik enerjisinin alınmasını görmək olardı. Ta sonra Azərbaycanın istilik elektrik stansiyalarında 1 kilovat saat elektrik enerjisinin alınması üçün xammalın dəyərinin 2.84 qəpik olduğunu da hesablamaq mümkün idi. Cari il üçün təəssüf ki, ekspert yanaşması ilə məsk qazdan alınan elektrik enerjisinin maya dəyərini söyləyə bilmirik. İndi isə Azərbaycan hazırlaşır külək və günəş enerjisi üzrə iri elektrik stansiyalarının tikintisinə. Elə isə hansı qiymətə Azərbaycan tərəfi xarici şirkətlərdən elektrik enerjisini alacaq. Çox güman ki, fiksasiya edilmiş qiymətə və dönərli valyuta ilə. Necə ki, bu gün əməliyyat şirkətlərindən Socar ölkənin daxili tələbatını ödəmək üçün təbii qazı müqavilə şərtləri ilə dollarla alır. Azərbaycanda artıq 10 ilə yaxındır ki, alternativ enerji mənbələrindən elektrik enerjisi istehsal edilir. İndi ana qədər hansısa açıq mənbədə Azərbaycanın küləkdən və ya günəşdən alınan elektrik enerjisinin maya dəyərinə dair məlumata rast gəlmisiniz? Mən heç Azərbaycanın su elektrik stansiyalarında hasil edilən elektrik enerjisinin maya dəyərini də hansısa hesabatda seyretməmişəm. Ancaq çox böyük arzumuz var ki, yaşıllaşaq. Yaşıl enerjimizi artaraq Elə Energetika Nazirliyi də hər zaman 2030-cu ildə ümumi gücün 30%-nin yaşıl olacağını proqnoz edir. Statistika komitəsi isə göstərir ki, 2020-ci ilin yanvarında ölkədə 2 milyard 154.3 milyon kilovat saat əmtəəlik elektrik enerjisi istehsal edilib. Bunun 3.48%-i və ya 75 milyon kilovat saatı suelektrik stansiyalarının payına 0.42 faizi və ya 9 milyon kilovat-saatı külək elektrik stansiyalarının, nəhayət 0.9 faizi və ya 2 milyon kilovat-saatı günəş panellərinin payına düşür. Yəni bərpa olunan və alternativ enerji mənbələrindən alınan yaşıl enerjinin xüsusi çəkisi 2021-ci ilin ilk ayında Azərbaycanında de facto 3.99 faiz təşkil edir. Reallıqda illik rəqəm 7 faiz ətrafında dəyişir. Ancaq bununla belə Energetika Nazirliyinin ölkənin enerji həyatında rolu və nüfuzu artır və 2021-ci ildə çox güman ki bu proses daha da dərinləşəcək. Artıq onun konturları açıq-aşıqar görünür. Belə ki, dünən Azərbaycan prezidenti İlham Əliyevin imzaladığı sərəncam əsasən Xəzər dənizində dostluq yatağının Türkmenistanla birgə kəşfiyyatı və işlənməsi məqsədilə Azərbaycan Respublikası tərəfindən yaradılan işçi qrupu rəhbərlik etmək Azərbaycanın energetika naziri Pərviz Şahbazov və həvalə edilib. İşçi qrupu isə Xarici İşlər Nazirinin müavini, Ədliyyə Nazirinin müavini, İqtisadiyyat Nazirinin müavini, Süxkarın Sərmayələr və Marketinq üzrə vitse-prezidenti və Geologiya və Geofizika üzrə vitse-prezidenti daxildir. Bundan öncə isə Azərbaycan prezidenti Milli Məclisin dostluq yatağı ilə bağlı fevralın 22-sində ratifikasiya etdiyi anlaşma memorandumunu imzalamışdır. Elə BP şirkəti də Azərbaycanın yaşıllaşan enerjisi ilə maraq göstərir və öz rəngi həm də gələcəyə baxış strategiyası ilə ona təklif vermək arzusunu açıqlayır. Elə fevralın 22-sində BP Azərbaycan şirkəti ilə Azərbaycan Energetika Nazirliyi arasında imzalanan memorandumda bunun bariz göstəricisidir. BP-dən söz düşmüşkən, mən bu şirkətin proqnozlarına, istər gələcəyə baxış olsun, istərsədə qiymətlə bağlı daha çox inanıram. Niyəsi əlbəttə ki, Azərbaycanda iri layihələrin operatoru olmasından gəlmir. Məni cəlb edən onun statistikasıdır. BP isə dünya üzrə bu məlumatları İlk hesabat şəklində 1954-cü ildən dərj edilir. Necə dəyərlər, verilənlər nə qədər çox olarsa, məlumatlar nə qədər əhatəli olarsa, alınan nəticənin xətası da bir o qədər aşağı olar. Bu baxımdan ötən il Səxarın 2035-ci il strateji hazırlanması xəbəri diqqətimi kifayət qədər çəlb etdi. Düzdür, o zaman deyilmişdi ki, hesabat artıq payızda hökumətə təqdim ediləcək və sonra açıqlanacaq. Ona görə he fikirləşirəm ki, bizim enerji gələcəyimizin ölkənin 1 nömrəli şirkəti necə görür. Mən isə BP-nin 2035-ci il strategiyasını yaxşı xatırlayıram. Düz 4 il əvvəl, elə fevral ayında BP-nin baş iqtisadçısı Spencer Deil Moskvada yeni BP Energy Outlook 2035-i təqdim etmişdi və altı istiqamət diqqətimi çəkmişdi. Birincisi, dünya enerji balansında qaz və neft üstünlük təşkil edəcək. BPP hesab edir ki, 2035-ci ilədək dünyada 2 milyard insan gəlirlərini artırmağa nail olacaq və orta sinif kimi özünü təsnif edə bilər. Bu isə onların enerjidən daha çox istifadə etməsi deməkdir. BPP-nin qiymətləndirmələrinə görə, 2035-ci ilə qədər qlobal enerji tələbatı təxminən 30% artacaq. 2035-ci ilə qədər olan dövrdə BPP dünya enerji bazarında bərpa edilən enerji resurslarının inkişafı sürətlə getsə də, ənənəvi enerji resurslarından neft, qaz və kömürdən geniş istifadə ediləcəyini də proqnoz edir. Ənənəvi enerjinin dünya enerji balansında xüsusi çəkisi isə 86%-dən 75%-ə qədər azalacaq. İkincisi, yaşıl enerji 4 dəfə artacaq. Günəş və külək enerjisindəki istehsalın artan iqtisadi səmərəliyi səbəbindən bu dövrdə elektrik sektorundakı qaz və kömür layihələri ilə bərabər səviyyədə rəqabət aparmaq gücündə olacaq. Üçüncüsü, elektromobillərin sayı 100 milyon ədədə çatacaq. Dünyadakı elektrikli nəqliyyat vasitələrinin sayı 2035-ci ildə bu sürətlə artımı nəticəsində 2015-ci ildə onların sayı 1,2 milyon idi. Yəni 100 milyona qədər artım nümayiş etdirəcək. Bununla birlikdə bu ümumi qlobal nəqliyyat vasitəsi parkının yalnız 5-6 faizi olacaq. Dördüncüsü Neft əsasən yanacağın deyil, kimya sənayesinin xammalı olacaq. 21-ci əsrin əvvəlində neftin yenə də nəqliyyat sektorunun əsas enerji daşıyıcısı kimi qalırdı. Onun payı 70%-ə qədər idi. Elektrikli nəqliyyat vasitələrinin sayının artımı neftin nəqliyyat sektorunda xüsusi çəkisinin 50%-dən aşağı düşməsinə gətirib çıxaracaq. Qalan hissəsi isə neft kimya məhsullarının istehsalına yönələcək. Bu bazarda böyük bir dəyişikliyə gətirib çıxaracaq. 5-ci qaz enerji daşıyıcısı kimi dünyada lider olacaq. Mayəlləşdirilmiş təbii qaz istehsalındakı sürətli artım, ABŞ-da şist qaz hasilatının yeni mərhələyə keçidi qlobal inteqrasiya edilmiş bir qaz bazarının meydana gəlməsinə səbəb olacaq. BIP-in proqnozlarına görə, şist qazın inkişafı 2035-ci ilədək qlobal qaz tədarükündə artımın 3/2-sini təmin edəcək. Təbii qaza olan tələb yaxın 20 ildə orta hesabla 1.6% artacaq. 2035-ci ilədək dünyada ticarət edilən qazın yarısından çoxu tankerlərlə daşınaca və nəhayət altıncısı kömür Çin sənayesində yerini qaza təhfil verəcək. Kömürə tələbat 2020-ci illərin ortalarında Çində zirvəyə çatacaq. Bu Çinin təmiz yanacaqlara keçməsi ilə əlaqədar olacaq. Çində sürətlə qaz istifadə edilməyə başlayacaq. Çinin yerini isə Hindistan tutacaq. Mən dünyanın yaxın 15 illik gələcəyinə bipinin gözü ilə nəzər saldım və ümuməm mənzərə aydındır. Hardayıq, hara gedirik? Ona görə də bundan daha çox maraqlıdır. Hələ ki, ictimaiyyət üçün açıqlanmayan Socarın 2035-ə baxışları, Azərbaycan iqtisadiyyatının lokomotivindən düşən proyektor işıqlarında orta dövr üçün gələcəyimiz necə görünür? Burada isə mənə ayrılan vaxt bitir. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə